Bakıda 88 yaşlı nənəsini və 61 yaşlı bibisini öldürən Samir Mustafayevin cinayət işi çoxlarının diqqətini çəkdi. Bu qəddarlığın səbəbi nə ola bilər ki? Ölkə TV Lent Azəstinadən bu sualın cavabını onun öz dilindən təqdim edir. Bakı Ağır Cinayətlər Məhkəməsində təqsirləndirilən şəxs qismində ifadə verən Samir Mustafayev bildirir ki, 1985-ci ildə Rusiyada anadan olub. 1 yaşlı olanda ailəsi ilə Bakıya köçüb. Valideynləri öləndən sonra nənəsi və bibisi ilə Günəşli qəsəbəsində yaşayıb və 8-10 ildir ki, narkotik qəbul edir. Samir Mustafayev ifadəsində qeyd edib ki, hadisədən bir müddət əvvəl tanışı Mikayla zəng edib ki, ona narkotik gətirsin. Həmin gün saat 22:00 radələrində Mikayl bizə gəldi. Blokun 6-cı mərtəbəsində onunla görüşdüm. Mikayl mənə pulsuz 0,5 qram narkotik maddə verdi. Mən evə qalxaraq tualetə girib narkotikdən istifadə etdim. Sabahı gün bibim Tamilla mənə Mikaylı nəzərdə tutub dedi ki, qonşular sənin yanına gələn adamı görüblər və həmin adamın binanın liftinin mühərrikini oğurlayıb apardığından şübhələnirlər. Bibim həm də dedi ki, qonşuların onunla belə bir mövzuda söhbət etmələrindən çox utanır, çox narahatdır və əsəbləşir. Bibimin dedikləri əsəblərimi xarab eləmişdi. Nənəm Simuzər mətbəxdə idi. Mən mətbəxə keçib stoldan bıçağı götürdüm. Bibim isə divanın küncündə oturub əlində tutduğu boşqabda nəsə yeyirdi. Ona arxadan yaxınlaşıb bıçaqla kürəyindən zərbələr vurdum. Bu zaman nənəm bibimin səsinə otağa gəldi. Bıçaqla nənəmin də boğazından və bədənindən zərbələr vurdum. Bıçaq tiyəsindən qırıldı, nənəm yerə yıxıldı. Mətbəxə keçib daha iri tiyəli ikinci bıçaq götürüb, yenə nənəmə zərbələr endirdim. Təqsirləndirilən şəxs deyib ki, nənəsinin də hərəkətsiz qaldığını görərək mətbəxə keçib, əllərinin qanını yuyub. Daha sonra bibisinin telefonunu və notebookunu, eləcə də nənəsinin yastığının altındakı 6 manat pulu götürərək evdən çıxaraq neftçilər metro stansiyasının yanına gedib. Dostları ilə narkotik qəbul edib. Növbəti dəfə narkotik almağa gedərkən Yasamal rayonunda polis əməkdaşları tərəfindən saxlanılıb. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Samir Mustafayev ömürlük azadlıqdan məhrum edilib.